Hər vaxtınız xeyir dəyərli izləyicilər. AXC TV nəfrində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəyim. Beləliklə keçid alaq xəbərlərə. Respublikan ümumtəhsil məktəbləri üzrə bu vaxta qədər 5042 şagird və 3388 müəllim koronavirusa yoluxub. Təhsil Nazirliyindən verilən məlumata görə qeyd olunub ki, ölkədə mövcud 4432 ümumtəhsil məktəbindən 31-i distant təhsilə keçib. Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğanın Azərbaycan Respublikasına rəsmi səfəri çərçivəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Zəngilan rayonunda Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar ilə görüşüb. Müdafiə Nazirliyindən verilən məlumata görə görüşdə hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivləri də müzakirə olunub. Şirvanda ölüm hadisəsi baş verib. Hacıqabul rayonunun Udulu kənd sakini 1978-ci il təvəllüdlü Köçəliyeva Gülmira Rafiq qızı kəskin qanaxma diaqnozu ilə Şirvan doğum evinə daxil olub. Ağır doğuş prosesindən sonra ağırlaşma baş verib və ana ölüb. Dünyaya gələn qız körpəsi sağ qalıb. Faktla bağlı araşdırma aparılır. İqtidar İranla elçibəy üslubunda davranmalı oldu. Bu sözləri AXC TV-nin Azad Meydan verilişində gündəm mövzularının müzakirəsi zamanı Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin mavini tanınmış jurnalist Əli Həziquliyev belə deyib. Verilişə ətraflı AXC TV-nin YouTube kanalına baxa bilərsiniz. Bakıda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Xətai rayonunda qeydə alınıb. Avtomobil yolu keçən 1999-cu il təvəllüdlü Məmmədov Fərhad Muradoğlunu vurub. Yaralı təcili tibbi yardımın köməkli ilə xəstəxanaya çatdırılıb. Hadisənin təfərrüatı araşdırılır. Gələn il Azərbaycan dövlət büdcəsindən Naxçıvan Muxtar Respublikasına dotasiyalar 2021-ci illə müqayisədə 14% artaraq 431,6 milyon manata bərabər olacaq. Bu barədə 2022-ci il Azərbaycan Respublikasının dövlət büdcəsi haqqında qanun layihəsində deyilir. Qeyd edək ki, 2021-ci il dövlət büdcəsində Naxçıvan Muxtar Respublikasına dotasiyalar 378,13 milyon manat həcmində nəzərdə tutulur. Qarabağ Avropa-Asiya coğrafiyasında mühüm mədəni mərkəzdir. Fikrimcə, investorlar bu fürsətdən istifadə edib mədəniyyətə investisiya yatıracaqlar. Bunu İqtisadiyyat və Mədəniyyət Nazirliklərinin dəstəyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin və İslam Əməkdaşlıq Təşkilatının Gənclər Forumunun təşkilatçılığı ilə Azərbaycan İnvestisiya və Mədəniyyət Samitində Dünya Etnosport Konfederasiyasının prezidenti Nəcməddin Bilal Erdoğan deyib. Ukraynanın ombudsmanı Lyudmila Denisova Gürcüstana gedib. Onun səfəri Gürcüstanın keçmiş prezidenti Ukrayna vətəndaşı Mikhail Sarkaşvili ilə bağlıdır. Xalq müdafiəçisi hazırda siyasətçinin saxlanıldığı Rustavidəki 12 saylı cəza çəkmə müəssisəsindədir. O, Sarkaşvilinin sağlamlıq durumu və saxlanma şəraiti ilə tanış olacaq.